A, bu nədir qaraltı ekran gəlir məndə? Yan bir dənə analiz eləyim də buranı. Adamda skar var, gel götür o. Yusuf SL'ları ver de hemen, 8 x var. Atıya da verim o. Gel, gel, gel uşaqlar, gelin. 8 x SL'ları verim. Arxa geldi deyəsən. Gelmedi, gelin. Geldim. Buradadır, buradadır. Bu serdim. O serdim. Bir de geldi. Bu serdim. Arka. Adam savrulurlar. Girin içeri, girin içeri. Ölməyək burada uşaqlar, ölmə. Həh, qəşəy oynadım ha. Uşaqlar bu tərəfi oynayağın, bu tərəfdə bir adamlar, bir dənə squad gəlir. Bir dənə squad, bax burada. Baba o təpədən. Tələsmin, tələsmin. Aha, görürsən də ordandır. Bax konteynerlərin yanındadılar. Görürəm. Dağılın uşaqlar, hələ bir tərəfdə pusun. Tələsmin, açıq verdi. Açıq verən kimi dağıdırıq bunları. Tələsmin. Bilirəm, görürəm. Onlara kömək elədim mən. Aslında onlara mən kömək elədim. Ayda niyə yapsın? Kilə oynadım da. Bir dəqiqə. Aha, bu sağ tərəfimizdə biri var. Onu aldım. Arxadan adam gəldi, vurdum ona. Getdi, getdi. Gördüm. Orada bir tane adam vurdular. Squatlar ha. Açıqda da biri. Ha bilirəm. Çok göstermem. Tələsmə. Mənim 5-6 var. Yoxdur. Heç yoxdur. Aydat. Yox. AKM-di məndə. Aldım, aldım. Buradan aldım. Adam necə yoxa çıxdı ya. Çəpərin dibinə baxıram. Vurdum. A, bu nədir? Qaraltı ekran gəlir məndə. Aysin. Haa. Bu ekran nədir? Qaraltı ekran gəldi 2 dəqiqədən bir. Nə o? Məndə Allahım dursun. Belə... Yusuf, mənə bir dənə kit ver. Oturaq o maşını uazı götürək. Oturun. Bu nədir ya? Allah! Yusuf! Ey Allah sən Yusuf! Sistə buranı, sistə, sistə! Qaldırsın, qoy qaldırsın, qoy qaldırsın. Adam yoxdur, qoxma. Bitti, promoy bitti. Aa, pusub he burada ye. Aa, maşını gör necə pusub. Yusuf qutardı bizi. Aa, özü qoy be. Oo, özü qoy be. Səni. Əlim, əyağım dolaşdı bir-birinə. İşarət şeyi də var Hüseyin bunun. M4-ü var. AKM-i var. Sizi qurtardınız. Gönda atılıb duyaqdan düz deyirsən. Ata. Inventor'da ancak gülle bir de dürbün var. Heç bir şey. Diyan bir tane analiz edeyim de buranı. İnşallah işaret şeyini atak. İşaret şeyini atak. Bir dakika. At bura, ha, at at. Adam dolaşacak buralara. Maşın geldi. Maşın. Soketler ikisi de. Heh, onları lootlamak lazımdı. Sis de lootta ora. Diyan. Bakın sis yoktu. Yoktu sis. Atıram ben.
aldım. Algo mende de Yusuf. Mende bir de aldım. Ola siz de eyalasan getdi luta. Luta. O yamyam kimi getdi? Yamyam kimi? 6x tapdım eyala. Açıqdadır. Ora getməyəcəm. Bu evlərə gedəcəm. O evlər. Watch out. Ora götürək pusaq drobu. Pusaq drobu. Aha. Burada adam var, xəbəriniz var. Uşaqlar, drobu pusanda gərək səliqəli pusasınız. Mənə gəlin. A maşın. Maşın anı maşın. Dediler ki başka yerden vururlar. Bizim yeri götürdüler. A, maşın anı. Maşını götürerdin de. Bəs salam oradan da vurur indi bizi. Çekilin arxaya. Sistirəm buranı. Aşağı gəllə. Çatma qorxu gəllə. Baydın bularım birin. Biri baygın. Yavaşlamıram. Gözləyirəm. Şox, mən keçdim kavra. Oranı vırdım. Keçdim kavra Hüseyin. Tələsmə. Hüseyin, evi ehtiyatlı olun. Açıq verməyin də. Bilirəm. Yusuf getdi amma. Baydım evi. Evi baydım. Hüseyin. Ay Hüseyin. Mən necə vəziyyətə saldın ay Hüseyin. Qabırdasan. Səsi çıxart da qabırdasan. Belədir. Amma görmür deyəsən. Hardan vurdu səki? Evdən. Hansı evdən? Qabaqdakı. Hə, çıxardacam səni söhbətdən. Bir dəqiqə. Kit var. Yoxdur kit. Gəl bunu bas. Sən məndə yaxşı. Biz getməliyik. Maşın var burada. Maşın gedib şey. Yox. Aha biri gəlir. Solumuzdan gəlir Hüseyin. Hüseyin solumuzdan gəlir. Görürəm. Harda informasiya? O biri də baygın, so. So, tutma. Öldü yamsı. Ayda, kit var səndə. Watch out. Atı, burada bir dənə adam var. Yoxdur yamsı. Yəni, bu adam yoxdur da, yəni kit. Yox, öldü Hüseyin, öldü. Qaç Hüseyin, qaç sən. Sən qaç Hüseyin, qaç. Kit basıram. Ayda buranın lootu var, buranın lootu var. Bir dənə baxardım bura. Yox, ey öləcəm. Özürsün, qaç. Qaç Hüseyin, qaç. Qaç Hüseyin, bacardığın qədər qaç. Var kitin? Var, 4 dənə. Sor, çıxardacaq da. Qaç. Hadi. Tələsmə. Gizlən canın azdır. Girsə gizlən. Gizlən tələsmə. Sıx. Canı fırla. Tələsmə. 4 nəfər qalıb sən. Amma atoğun üçün də zor vurdum. Həqiqətən də hamımız qəşəyə oynadıq. Super oynadıq. Hamı. Sadəcə... Bu oyunu ata gəlib bax buradan vermək var ha. Şey ayıbın ayıbıdır. Adamdır bu. Hə, gəlir. So, tələsmə, o öləcək. O, alan öldürsə səhə yazılır da, hə, so.
Tələsmə, tələsmə, Hüseyin. Tələsmə. Bir nəfər qalıb, Hüseyin. O bir nəfəri sənə nə anlam ki alacaqsan. Əlində də ki elə bir silah var ki bundan heç nə qaçmaz. Elə buralarda olacaq, o daşda olacaq o Hüseyin. Orada daşda. Bunlar eyni komandadır elə. O tərəfdən gəldi, yıxıldı, ölmədi, oradadır. Oradadır, baba oralardadır. Ya ağacdadır ya da ondan arxadakı daşda. Ağacda olsaydı mənə vurardı. Deyə gördüm, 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 gördüm. Baba, baba orada. Qaraltı baba orada Hüseyin. Deyə görsən qaraltını, baba, baba. Görsən qaraltını, gördüm. Gördüm. Və Kanes. İyirmi-iki dənə, qırxçı nə? 22 dənə. 22 dənə. Nəfis, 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 möhtəşəm kill aldıq dostlar. Aşağıdan bəyənməyi və gözə komentə fikirlərinizi bildirməyi unutmayın. Gələn videolarda görüşərik. Buradan da qeyd etmək istəyirəm ki, o dəyərli izləyicilərim ki var, bizdən UC-lər alırlar. Tam güvənli şəkildə dostlar UC-lərinizi bizdən ala bilərsiniz. 055-218-46-40-a yazaraq UC-lərinizi ala bilərsiniz dostlar. Başqa yerlərdən fərqli dostlar, başqa yerlərdə ola bilər ki, bir 30 qəpik, 1 manat aşağı olsun. Amma bizdə tam güvənli şəkildə də bizdən ala bilərsiniz dostlar. Özünüzdə məqayət olun. Bəli. Gələn videolarda görüşərik. Sağ olun dostlar.